Bu bağdan qışın oğlan çağında da üzüm dərmək mümkündür. Tənəklər bütün yarpaqlarını töksə də bir neçə meyvəsini üzərində saxlayıb. Görüntülər Yevlaxda lentə alınıb. Rayon sakini Vidadi Şöyübov ailə üzvlərinə bayram günü süfrəyə üzümü bağdan gətirəcəyinə söz verib. Elə vədinə də əməl edib. İxtisasca aqronom olan Vidadikçi yetişdirdiyi üzüm salxımlarını heç bir kimyəvi vasitədən istifadə etmədən dekabrın son günlərinə qədər saxlayıb. Xeyli əziyyət çəksə də bağdan dərilən ağ və qara üzüm sortları elə avqustda yetişənin dadını verir. Yevlax sakini üzüm bağlarında məhsulu bu cür saxlamağın üstün cəhətləri olduğunu deyir. Soyuducu anbarlarda saxlanan meyvələr həm dadını, həm də çəkisini itirir, amma ağacdan dərilən üzüm hələ də dadlı olur. Yevlax sakininin dekabrın son günlərinə qədər saxladığı üzümün alıcısı da az deyil. Kiloqramına 2 manatdan müştəri düşənlər olsa da Vidadi kişi məhsul az olduğundan satış etmir. Qala News Yevlax. Görürsən, bax, belə üzüm yetişdirmə. Çəkisi də artıqdır. Çəkisi başqa sort üzümlərə nisbətən, əlbəttə ki, bunun kiloqramı 2 kilo, kiloqram yarım və 1 kilo 300 qramdan yuxarı gələ bilir. Bunun məqsədim ondan ibarət olmuşdur ki, yeni il günü, Dünya Azərbaycanın həmrəylik günü süfrəmin üzərinə meyvələr şah olan üzüm meyvəsi ilə bəziyyəm. Buna nail oldum, göz qabağındadır. Bu, əsasən təbriz üzümü. Bu, yanlış fikirdir. Məsələ də olsa, kimya maddələ... Bəli, mənim arzularımdan da biri o idi ki, bu, məşhur olan Ələbbəsə torpağında yetişdirilmiş bu üzümdən dekabrın axırı, yəni Dünya Azərbaycanlıların həmrəylik günü və yeni il günü gecəsi süfrəmizin üzərinə meyvələrin şahı olan, min bir zəhmət bahasına başa gələn üzüm meyvəsi ilə bəzəyəm. Və ona da nail oldum. Məlumdur ki, ambarada saxlanan üzümlərə yüksək kimya maddələr qəbul edirlər. Bu da əlbəttə ki, qidalanan insanlar üçün çox ziyandır. Yəni, belə deyək də, bu üzümü dərilib yiyirsiniz, elə bil ki, avqustda, sentyabrda dərilib yiyilən üzümdür. Əlbəttə ki, şəkəri və çəkisi göz qabağındadır. Heç bir şəkəri itməmiş, həmçinin çəkisi onunla bərabər. Avqust, sentyabr ayında dərilən üzüm, bəli, bugün o saxlanılıb, dekabrın son gecəsi süfrəyə qoyulacaqdır. Hal-hazır ki, vəziyyətdə sifariş çoxdur, 2 manatdan istəyirlər. Təəssüflər ki, məhsul özüm üçündür, yoxdur.